Hə, bu da növbəti dayanacaqdır. Bu da növbəti dayanacaq. Görürsüz. Baxın. Yenə aksiyamız davam edir. Bax bu. Birdən deyərsiniz ki, bu insanı yandıran, içini yandıran nədir? Baxın belə. Eldar Mahmudovun vaxtında mənim respublikamın mənə verdiyi yadigardır. Baxın belə. Eldar Mahmudovun vaxtında verdiyi yadigardır. Baxın. Buna bizim möhtərəm prezident göz yumurdu. Sonradan bildi ki, bu Eldar Mahmudov sahibkarları tutur, onu pulunu əlindən alır, onun sərvətini mənimsəyir, pulunu mənimsəyir. Baxın, hər yerə yayılacaq. Geriyə dönüş yoxdur. Aksiyamız davam edir.